videomuza geçmezden önce kanala abone olmağı unutmayın. Sizin desteğiniz bizim için önemlidir. Bərdədə tanışı 1988-ci il təvəllüdlü Şəhriyar Məmtiyev ilə birləşərək qardaşı Səxavət Nəzərovu öldürən 1984-cü il təvəllüdlü İnayət Nəzərovun cinayət işi üzrə məhkəmə prosesi başa çatıb. Publika az xəbər verir ki, Gəncə Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə hər iki şəxsə 18 il 6 ay həbs cəzası verilib. Qeyd edək ki, hadisə ötən il avqustunda baş verib. Belə ki, İnayət dostu Şəhriyarla qabaqçadan əlbir olaraq Hacalı kəndi ərazisindəki Subartiz Ziyan quyusunun yanında Səxavət Nəzərova müxtəlif dərəcəli bədən xəsarətləri yetirib, daha sonra sonuncunun ölmədiyini görüb, onu transformatorun içərisinə salaraq qəsdən öldürüblər. Hadisənin baş verməsinə isə qısqanclıq səbəb olub. Bu barədə Nəzərovun özü məhkəmədə ifadəsini də bildirib. O qeyd edib ki, ötən ilin fevralında Nəzərov onun arvadı ilə cinsəl əlaqədə olub və bunu gözləri ilə görüb. Hadisədən sonra İnayət arvadı ilə boşanıb. Bundan sonra Nəzərovun qardaşı Səxavətlə münasibəti kəskinləşib, hətta Səxavət döyərək ona xəsarət yetirib. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.